Bismillahirrahmanirrahim. Aziz Müslümanlar, bugün biz size Abu Ubeyde İbn-i Cerrah radiyallahu anh'a khas olan üç üstünlüğü barada danışacağız. Hususiyle qeyd edək ki, bu sahabe İslam ümmetinin emini sayılır. Yani en etibarlısı. Peygamber sallallahu aleyhi ve sellem bu sahabeni tərifləyib demiştir. Her bir ümmetin arasında en etibarlı bir adam olmuştur. Ey Müslüman ümmeti! Bizim en çok etibar ettiğimiz Ebu Ubeyd ibn-i Cerrah'dır. Aziz Müslümanlar, bu heç de o demek değil ki, o biri sahabeler etibarsız adamlar olmuşlar. Hayır, belə düşünmekten Allah bizi korusun. Sahabelerin hamısı etibarlı olub. Sadece Resulullah sallallahu aleyhi ve sellem bu sahabeni en etibarlı adlandırır. Sahabenin ikinci fəziləti budur ki, bu sahabe Şam'ın, xüsusilə də Qüds'ün Fatihi sayılır. Rivayet edilir ki, Ömer ibn Xattab radiyallahu anh Şam'a geldiği zaman Abu Ubeyda'nın yanına gelir ve birlikte onun evine gitmeye xahiş edir. Abu Ubeyda radiyallahu anh deyir, ya Emir el-Muminin, mən səni kədərləndirmək istəmirəm. Lakin Ömer israr edir. Bilmək istəyir ki, Şam'ın Fatihi çoxlu qənimətlər əldə etmiş bir kimsə elde ettiği qənimətləri necə xərcləyib. Nihayet gəlib onun hücrəsinə daxil olduqda, orada qılınc və qalxandan başqa bir şey görmür. Ömer radiyallahu anh, hanı sənin əşyaların? Mən burada dəridən, zəmbildən, camdan və köhnə cürdəkdən başqa bir şey görmürəm. Axı sən bu diyarın əmirisən, heç olmasa yeməyə bir şeyin varmı? Abu Ubeyda radiyallahu anh qalxıb zəmbildən quru çörək tikələri götürür və gətirib onu Ömer radiyallahu anh qabağına qoyur. Ömer çörək tikələrini görəndə gözləri yaşla dolur. Abu Ubeyda onun ağladığını görəndə deyir, mən sənə kədərlənəcəyini demişdim, ya Əmir el-Muminin. Kədərlənmə, qarnımı doyuracaq qədər yemək mənə yetər. Onda Ömer ibn Xattab radiyallahu anh deyir, dünya səndən başqa hamımızı zəiflətmişdir. Ey Abu Ubeyda. Diqqət edin Ömer ibn Xattab radiyallahu anh'ın təvazukarlığına. Özü də zahid insan idi. Onun həyatını oxuyan, onun necə zahid insan olduğunu yaxşı bilir. Lakin Abu Ubeyda ilə müqayisədə onu özündən üstün hesab edir. Həqiqətən də bu sahabə ömrünü Allah rızasını kazanmağa sərf etmişdi. Hə, Allah da onu nəsib edir. 15 əsrdir ki, insanlar onu yad etdikdə radiyallahu anh deyirlər. Hə, nəhayət, üçüncü fəziləti bu sahabə sağlığındaykən cənnətlə müjdələnmiş 10 nəfərdən biridir. Resulullah sallallahu aleyhi ve sellem o 10 nəfəri müjdələyib belə demişdir. Abu Bakır, Ömer, Osman, Ali, Talha, Zubeyr, Abdurrahman ibn Avf, Sa'd ibn Əbi Vakkas, Səid ibn Zeyd və Əbu Ubeyd ibn Cərrah cənnətlikdir. Allah onların hamısından razı qalsın. Allah bizləri də o səhabələrin yolunu tutub gedən, Peyğəmbər sallallahu aleyhi ve sellemi özünə örnək götürən mümin insanlardan etsin. Subhanak Allahumma və bihamdik. Əşhədu ən lə iləhə illə ənt, əstəğfiruka. Ve atubu ileyk.